Deməli, bugün sizlərlə keçəcəyimiz mövzu olacaq fən kurikulumuna aid əsas terminlərin təsviri və testlərin izahına baxırıq. Fikirlərdən biri yanlışdır. Alt standartın siniflər üzrə dəyişməsi üfüqi inteqrasiyanın həyata keçirilməsində rol oynayır. Bu fikir yanlışdır. Niyə yanlışdır? Çünki alt standartın siniflər üzrə dəyişməsi üfüqi inteqrasiyanın həyata keçməsini təmin etmir. Şaquli inteqrasiyanın həyata keçməsində mühüm rol oynayır. Məsəl üçün, biz demişdik ki, alt standart sinifdən sinifə keçdikcə dəyişir. Yəni, alt standart nə məqsədlə dəyişir? Məzmunu dərinləşdirmək, genişləndirmək məqsədi ilə dəyişir. Və alt standart deməli sinifdən sinifə keçdikcə üfüqi inteqrasiyanın həyata deməli keçməsində yox, şaquli inteqrasiyanın həyata keçməsində mühüm rol oynayır. Yəni şaquli inteqrasiya birlikdə siniflər arasında əlaqə deməkdir. Üfüqi inteqrasiya isə bir sinifdə məzmun xəttləri arasında əlaqə deməkdir. Deməli elə yanlış fikir oldu A variantı. Çünki burada üfüqi inteqrasiya yox, şaquli inteqrasiyanın həyata keçməsində mühüm rol oynayır. Digər variantlara da baxağın. Sinifdən sinifə keçdikcə alt standartlar dəyişsə də məzmun xəttləri dəyişmir. Bəli, alt standart dəyişir, ancaq məzmun xəttləri fən üzrə dəyişmir. Demək ki, B-dəki fikir doğrudur. Məzmunun inteqrativ şəkildə tədrisi şagirdlərin anlama prosesinə təsir edir. Bəli, bu fikir doğrudur. Yəni deyir, müəllim məzmunu inteqrativ şəkildə, yəni əlaqəli şəkildə tədris eləsə, şagirdlər mövzunu daha yaxşı anlayacaqlar. Demək ki, C-dəki fikir də doğru olacaq. Müəllimin dərs zamanı necə bir üsuldan istifadə edəcəyinə alt standart aydınlıq gətirir. Bəli, doğru fikirdir. Dərs zamanı şagirdlərin nə öyrənəcəkləri dərsin məqsədində öz əksini tapır. Bəli, dərsin məqsədində nə öz əksini tapır? Şagirdlər bugün dərsdən nə öyrənəcəklər? Yəni, şagirdlər dərsin sonunda hansı bilik və bacarıqlara yiyələnəcəksə, bax, bu bacarıqlar deməli, dərsin məqsədində öz əksini tapır. Belə, demək ki, doğru fikir, yanlış fikir oldu. Deməli, A variantı. Uyğunluğu müəyyən edin. Alt standart məzmun xətti. Təlim nəticələrini reallaşdırmaq üçün müəyyənləşdirilmiş məzmunun əsas hissəsidir. Bu, deməli, məzmun xəttinə aiddir. Bax, nə deyirdir? Təlim nəticələrini reallaşdırmaq üçün. Biz nə deyirdik? Deyirdik, məzmun xətti ümumi təlim nəticələrini reallaşdırması üçün müəyyən olunmuş məzmunun əsas hissəsidir. Demək ki, bu məzmun xəttinin tərifidir. Təhsil səviyyələri üzrə dəyişməz olaraq qalır. Bu da məzmun xəttinə aiddir. Çünki təhsilin səviyyələri üzrə məzmun xətti heç vaxt dəyişmir. Şagirdin bilik və bacarıq səviyyəsinə qoyulmuş dövlət tələbidir. Bu da alt standartın tələbidir. Biz bilirik ki, alt standart şagirdlərin bilik və bacarıq səviyyəsinə qoyulmuş dövlət tələbidir. Fənnin əsas istiqamətini, məzmununu müəyyənləşdirən ana xəttdir. Bu da ana xətti deyirsə, məzmun xəttinə aiddir. O zaman bura 2 yazarıq. Siniflər üzrə summativ qiymətləndirilmənin aparılmasını təmin edir alt standart. Deməli, summativ qiymətləndirilmənin aparılmasını nə təmin edir? Alt standart. Belə, variantları uyğunlaşdırsaq, düzgün cavab olacaq A variantı. Hansı fikir yanlışdır? Alt standartda tələb olunan bilik və bacarıqları şagirdlərdə formalaşdırmaq müəllimin vəzifəsidir. Bəli, bu fikir doğrudur. Bəzən testdə müəllimlər vəzifə əvəzinə müəllimin hüququ verilir, ancaq bu yanlış fikir olacaq. Deməli, verilən fikir doğrudur. Fənnin məzmun xəttləri arasındakı əlaqə fəndaxili inteqrasiyaya aiddir. Bəli, məzmun xəttləri arasında əlaqə deyirsə, bu deməli, fəndaxili inteqrasiyaya aiddir. Həmçinin fəndaxili üfüqi inteqrasiyaya aiddir. Düzdür, burada üfüqi inteqrasiyanın adı çəkilmir, amma biz bilməliyik ki, məzmun xəttləri arasındakı əlaqəni fəndaxili, yəni üfüqi inteqrasiya deməli təmin edir. Fəndaxili inteqrasiya ümumiyyətlə 2 yerə ayrılır: üfüqi inteqrasiya və şaquli inteqrasiya. Belə, C-yə baxırıq. Fənüstü inteqrasiya şagirdin dərs zamanı öyrəndiklərini əlbəttə sinif... Müəllimə, sualınız var idi? Xeyr, C yanlışdır dedi müəllimə. Hə, C yanlışdır deyirsiniz. Aha.
Elə bilim sualınız var. Ümumiyyətlə nəyi başa Bilmədim, düşməsəz, sonu hansı çatacaq. variantdakı fikir sizə qaranlıq qalsa soruşa bilərsiniz. Yəni mən fikrimi yekunlaşdırım, testi izah eləyim, ondan sonra soruşdu, sizə qaranlıq qalan fikri soruşa bilərsiniz. Aha, C-yə baxaq görək niyə yanlışdır. Fənüstü inteqrasiya şagirdin dərs zamanı öyrəndiklərini əvvəlki siniflərdə əldə etdiyi bilik və bacarıqlarla əlaqələndirilməsini nəzərdə tutur. Ümumiyyətlə, bax burada əvvəlki sinif deyirsə, bu fənüstü inteqrasiya deyil də, düzdürmü? Əvvəlki sinif deyirsə, bu şaquli inteqrasiyaya aiddir. Çünki biz bilirik də, şaquli inteqrasiya əvvəlki, yəni hər hansı bir mövzunu əvvəlki siniflərlə əlaqələndirir. Ümumiyyətlə, fənüstü inteqrasiya həyatla əlaqə deməkdir. Müəllimlər, çox xahiş edirəm mikrofonu bağlayağın, əlavə səslər gəlməsin. Deməli, fənüstü inteqrasiya həyatla, yəni şagird öyrəndiyi məzmunu, mövzunu həyatla əlaqələndirir. Amma burada əvvəlki siniflər dediyinə görə verilən deməli xüsusiyyətlər fənüstü yox, şaquli inteqrasiyaya aiddir. Belə, deməli, yanlış fikir oldu C variantı. Digərlərinə də baxağın. Müəllim tələb edilən bilik və bacarıqları həyatla əlaqələndirən zaman alt standarta istinad etməlidir. Bəli, biz dedik axı, mən mövzunu da izah eləyəndə dedim ki, müəllim deməli inteqrasiyanı da alt standarta əsasən edir. Demək ki, bu fikir də doğrudur. Summativ qiymətləndirmə sualları hazırlayarkən alt standartda tələb olunan bilik və bacarıqların reallaşdırılmasına diqqət etmək lazımdır. Bəli, ümumiyyətlə summativ qiymətləndirmənin məqsədi nədir? Görək şagirdlər alt standartda nəzərdə tutulan bilik və bacarıqları tətbiq edə bilirmi, reallaşdıra bilirmi? Belə, deməli, doğru fikir, yəni testin doğru fikri variantı olacaq C variantı. Hansı variantda uyğunluq pozulmuşdur? Alt standart məzmun xəttinin tələbinə uyğun dəyişir. Bu fikir yanlış olacaq. Alt standart məzmun xəttinin tələbinə uyğun olaraq dəyişmir. Alt standart düzdür, dəyişir. Sinifdən sinifə dəyişir. Amma belə deyək də, məzmun xəttinin tələbinə uyğun olaraq dəyişmir. Məzmunu daha da çətinləşdirmək, genişləndirmək məqsədi ilə dəyişir. Deməli, alt standart nə üçün dəyişir? Məzmunu genişləndirmək, dərinləşdirmək məqsədi ilə dəyişir. Demək ki, bu fikir yanlışdır, ancaq qarşısında doğru verildiyinə görə, demək ki, burada uyğunluq pozulub. Bizə də nə lazımdır? Uyğunluğun pozulduğu variant lazımdır. Məzmun xətti sinifdən sinifə keçdikcə dəyişir. Xeyr, ümumiyyətlə məzmun xətti dəyişmir. Bu fikir yanlışdır. Qarşısında da elə yanlış fikir verilib. Ona görə burada uyğunluq gözlənilib. Ona görə biz 2-ni götürmərik. Üfüqi inteqrasiya müəyyən bir sinifdə fənnin müxtəlif məzmun xəttləri arasında deməli əlaqəsini təmin edir. Bəli, bu fikir doğrudur. Üfüqi inteqrasiya bir sinifdə məzmun xəttləri arasında əlaqə yaradır. Doğrudur, elə qarşısına da doğru yazılıb, yəni burada uyğunluq gözlənilib. Alt standart təhsil alanın potensialının reallaşdırılması və inkişafı üçün etibarlı zəmin yaradır. Doğrudur, qarşısına da doğru fikir yazılıb, uyğunluq gözlənilib. Summativ qiymətləndirmə aparılarkən məzmun standartlarına diqqət yetirilir. Bəli, bu fikir doğrudur. Burada deməli, məzmun standartları da verilə bilər, alt standartda verilə bilər. Hər iki hal doğru hesab olunur. Deməli, summativ qiymətləndirilmə aparılarkən məzmun standartlarına və yaxud da ki, alt standarta diqqət yetirilir. Verilən fikir özlüyündə doğrudur. Sadəcə fikrin qarşısında yanlış yazıldığına görə, demək ki, burada uyğunluq pozulub. Belə, deməli, düzgün cavab oldu B variantı 1-5. Yanlış fikri müəyyən edin. Alt standartın siniflər üzrə dəyişməsi şaquli inteqrasiyanın tətbiqinə şərait yaradır. Bəli, bu fikir doğrudur. Alt standart deməli, sinifdən sinifə dəyişir. Həmçinin alt standartın dəyişməsi şaquli inteqrasiyanın tətbiqinə şərait yaradır. Məzmun xətti nəzərdə tutulan təlim nailiyyətlərinin nəticələr formasında əvvəlcədən müəyyən edilməsidir. Bu verilən tərif məzmun xəttinin tərifi deyil, ümumi təlim nəticələrinin tərifidir. Bax, ümumi təlim nəticəsi necə idi? Bax, ümumi təlim nəticəsi necə idi? Nəzərdə tutulan təlim nailiyyətlərinin nəticələr formasında əvvəlcədən müəyyən olunmasıdır. Ümumiyyətlə, hansı cümlədə, hansı fikirdə ki, əvvəlcədən
deməli, təlim nailiyyətlərinin əvvəlcədən müəyyən olunması deyilirsə, bu ümumi təlim nəticələrinə aiddir. Çünki biz demişik axı, ümumi təlim nəticələri əvvəlcədən müəyyənləşdirilir. İstər səviyyələr üzrə, siniflər üzrə və yaxud da ki, bir dərs üçün müəyyənləşdirilən təlim nəticələri, ümumi təlim nəticələri əvvəlcədən müəyyənləşdirilir. Ümumiyyətlə, ümumi təlim nəticələri nədir? Yəni, şagirdlərin sonda əldə edəcəyi təlim nəticələri, bilik və bacarıqlar əvvəlcədən müəyyənləşdirilir. İstər səviyyələr üzrə, yenə təkrarlayıram, şagirdlərin sonda əldə edəcəyi bilik və bacarıqlar, istər siniflər üzrə, istərsə də bir dərs üçün deməli, şagirdlərin əldə edəcəyi ümumi təlim nəticələri əvvəlcə müəyyənləşdirilir. Demək ki, verilən fikir məzmun xəttinin yox, ümumi təlim nəticələrinə aiddir. Məzmun xəttinin ümumiyyətlə tərifi necə idi? Məzmun xəttinin tərifi belə idi ki, ümumi təlim nəticələrinin reallaşmasına xidmət edən məzmunun əsas hissəsidir. Belə, deməli, yanlış fikir olacaq B variantı. Digərlərinə baxağın. Al standart məqsədə çatmaq üçün hansı strategiyadan istifadə edilməsinin müəyyənləşdirilməsinə xidmət edir? Deməli, bu fikir doğrudur. Yəni, bax, müəllim dərsdə deməli, istifadə edəcəyi strategiyanı da alt standarta əsasən müəyyənləşdirir. Doğru olacaq. Deməli, alt standart müəllimə dərsində 2 və daha çox fənnin mövzusunu əlaqələndirməyə imkan verir. Ümumiyyətlə, mövzunun əlaqələndirməsi deyirsə, burada artıq inteqrasiyadan söhbət gedir. Biz də demişdik ki, müəllim alt standarta əsasən inteqrativliyi də təmin edə bilər. Yəni, inteqrasiyanı biz alt standarta əsasən həyata keçiririk. Verilən fikir doğrudur. Alt standart, bunu dedik deməli, müəllim dərs zamanı keçilən mövzunu əvvəlki illərin mövzusu ilə əlaqələndirərkən onların deməli, anlamasını təmin edə bilər. Bu fikirdə, ümumiyyətlə, verilən bu fikirdə inteqrasiyaya aid bir fikirdir. Bu da deməli doğrudur. Yəni, deyir, müəllim dərs zamanı keçilən mövzunu əvvəlki mövzularla əlaqələndirən zaman, deməli, onların anlamasını təmin edir. Yəni, keçdiyimiz mövzunu əvvəlki mövzularla əlaqələndirəndə şagirdlər həmin mövzunu daha yaxşı anlayır. Demək ki, verilən fikir doğrudur. Təhsil alanın dərsdəki və dərsdənkənar fəaliyyətinin qarşılıqlı əlaqələndirilməsidir. Verilmiş fikirlə bağlı hansı cavab doğrudur? Ümumiyyətlə, gəlin birinci verilən fikri dəqiq müəyyənləşdirək. Deməli, nə deyir? Deyir, təhsil alan dərsdəki və dərsdənkənar fəaliyyətinin qarşılıqlı əlaqələndirilməsi. Bu artıq həyatla əlaqə deməkdir. Yəni, şagird dərsdə öyrəndiyini dərsdənkənar fəaliyyətində, real həyatında əlaqələndirə bilirsə, bu deməli fənüstü inteqrasiyaya aiddir. Deməli, variantlara baxırıq. Müəllim fəndaxili inteqrasiyadan istifadə edir. Yox, fəndaxili inteqrasiya bir fən daxilində mövzuları əlaqələndirmək deməkdir. Alt standartı, məzmun xəttlərini əlaqələndirmək deməkdir. Dərsdən kənarda, yəni real həyatda əlaqələndirməkdən söhbət gedirsə, bu fənüstü inteqrasiyaya aiddir. Məzmun xəttinin əsas funksiyasıdır. Olmaz. Şagirdlərin öyrəndiklərinin həyatla əlaqələndirilməsini təmin edir. Bəli, şagirdlər öyrəndiklərini həyatla əlaqələndirirlər. Həmçinin bu əlaqələndirmə fənüstü inteqrasiyaya aiddir. Deməli, şagirdlərin nailiyyət səviyyəsinə qoyulmuş dövlət tələbidir. Bu, deməli, qiymətləndirmə standartına aiddir. Şagirdlərin nailiyyət səviyyəsinə qoyulmuş dövlət tələbidir. Yəni, bax, bu fikir, deməli, qiymətləndirmə standartına aiddir. Şagirdlərin əldə etməli olduqları nailiyyətlərin konkret bir səviyyəsidir. Bu da təlim nəticələrinə aiddir. Bax, nə deyir? Şagirdlərin əldə etməli olduqları nailiyyətlərin konkret bir səviyyəsidir. Ümumiyyətlə, əldə olunacaq nailiyyətdən söhbət gedirsə, burada deməli, təlim nəticəsindən söhbət gedir. Bax, nailiyyət nədir? Şagirdlərin yiyələnməli olduğu nailiyyət deyirsə, yəni bilik və bacarıqlardan söhbət gedir. Bu da ümumi təlim nəticələrinin deməli tərifidir. Belə, deməli, düzgün cavab olur C variantı. Klasteri tamamlayın. İnteqrasiya növlərindən biridir. Məzmun standartlarının siniflər üzrə əlaqəsini əhatə edir. Deməli, biz klasteri tamamlamaq üçün birinci verilən fikrin hansı inteqrasiyaya aid olduğunu tapmalıyıq. Nə deyir? Siniflər üzrə
deməli, məzmun standartlarının siniflər üzrə əlaqəsini əhatə edir. Bu siniflər üzrə deyirsə, fəndaxili inteqrasiyaya aiddir. Həmçinin fəndaxili şaquli inteqrasiyanın xüsusiyyətidir. Dedik axı, fəndaxili inteqrasiya iki yerə ayrılır. Deməli, üfüqi və şaquli inteqrasiya. Üfüqi inteqrasiya bir sinifdə məzmun xəttlər arasında əlaqə yaradır. Şaquli inteqrasiya siniflər arasında əlaqə yaradır. Deməli, siniflər üzrə əlaqədən söhbət gedirsə, biz fəndaxili və şaquli inteqrasiyaya aid olan fikri tapmalıyıq. Müəllim fe'lin xəbər şəklini tədris edərkən şagirdlərin oxuyub anlama bacarıqlarını da inkişaf etdirir. Bax, bu artıq məzmun xəttləri arasında əlaqə deməkdir. Müəllim fe'li xəbəri keçir. Fe'li xəbəri keçmək də bilirik ki, dil qaydalarına aiddir. Məsəl üçün, Azərbaycan dilində 4-cü məzmun xətti dil qaydalarıdır. Və dil qaydalarını keçən zaman oxuyub anlama bacarığını da inkişaf etdirir. Oxuyub anlama bacarıqlarının inkişafı da 2-ci məzmun xəttində deməli öz əksini tapır. Demək ki, burada müəllim 4-cü məzmun xətti ilə 2-ci məzmun xəttini əlaqələndirir. Bu da deməli bu tələbdə, bu xüsusiyyətdə fəndaxili üfüq inteqrasiyanın xüsusiyyətidir. Demək ki, A klasteri tamamlayan fikir olmayacaq. Müəllim ifadə yazdırarkən modal sözlər mövzusunda inteqrasiya edir. Deməli, bax, müəllim burada həm yazı yazdırır, həmçinin yazı yazdıran zaman, ifadə yazdıran zaman dil qaydaları ilə əlaqə yaradır. Nədir? Deyir, ifadə yazdırarkən modal sözlər mövzusuna inteqrasiya edir. Deməli, biz belə deyək də, şagird yazı yazanda orada durğu işarələrindən istifadə eləməlidir. Yəni, sözdə modal sözlər varsa, orada düzgün durğu işarələrindən istifadə eləməlidir. Deməli, bax, müəllim burada yazı məzmun xətti ilə dil qaydaları 4-cü məzmun xətti arasında əlaqə yaratdı. Bu da deməli fəndaxili üfüqi inteqrasiyaya aiddir. Müəllim ifadələrin həlli zamanı şagirdlərin vurma cədvəli bilməsinə istinad edir. Bax, artıq bu fəndaxili şaquli inteqrasiyaya aiddir. Müəllim deməli ifadə yazdıran zaman şagirdlərin vurma cədvəli bilməsinə istinad edir. Yəni, vurma cədvəlini şagirdlər aşağı sinifdə keçib, müəllim deməli bugün ifadə yazdırırsa, ifadənin həlli zamanı şagirdlərin aşağı sinifdə keçdiyi vurma cədvəlini xatırladır. Deməli, klasteri tamamlayan fikir olacaq C variantı. Çünki şaquli inteqrasiyaya aiddir. Digərlərinə də baxaq. Müəllim əsərdəki hadisələri həyatla əlaqələndirərkən bu biliklərdən necə istifadə edəcəyini bildirir. Bu da bax, nə deyir? Həyatla əlaqə deyir də. Həyatla əlaqə varsa, bu da fənüstü inteqrasiyaya aiddir. Müəllim ağaclar ciyərimizdir mövzusunda müzakirə apararkən günümüzdəki ekoloji problemlərin necə həll edilməsi mövzusunda sorğu keçirir. Bu da bax, deməli, nə deyir? Deyir, problemlərin necə həll edilməsi mövzusunda sorğu keçirir. Burada real həyatı problemlərin həllindən söhbət gedirsə, bu deməli fənüstü inteqrasiyaya aiddir. Ümumiyyətlə, burada həm belə deyək də, verilən deməli inteqrasiyanı biz həm fənüstü, həm də fənlər arası inteqrasiyaya nümunə götürə bilərik. Çünki problemlərin həlli deyirsə, biz problem həll etmədən danışmışdıq əvvəlki dərsimizdə. Problemlərin həlli zamanı şagird belə deyək də, bir neçə fəndən əldə elədiyi bilik və bacarıqdan istifadə eləyir. Çünki problem həll etmək, layihə işi həm fənlər arası, həm də fənüstü inteqrasiyanı əlaqələndirir. Həmçinin burada nə deyir? Deyir ki, ağaclar ciyərimizdir mövzusunda müzakirə aparır. Yəni, elə bil ki, müəllim sinifdə öyrəniləni həyatla əlaqələndirir. Ona görə də yerdəki fikir fənlər arası və fənüstü inteqrasiyaya aiddir. Deməli, cədvələ əsasən uyğunluğu müəyyən edin. Doğru, yanlış. Biz deməli, birinci doğru və yanlışdan işimiz yoxdur. Sadəcə verilən fikirlərin doğru və yanlış olduğunu müəyyənləşdirməliyik. Fənlərarası inteqrasiya şagirdin dərs zamanı əldə etdiyi bilik və bacarığı gündəlik həyatı ilə əlaqələndirməsidir. Xeyr, bu fənlərarası inteqrasiyaya aid deyil. Gündəlik həyatla əlaqələndirmək deyirsə, bu fənüstü inteqrasiyanın tələbidir. Demək ki, bu fikir özlüyündə yanlışdır.
Fənlərarası inteqrasiya təlim üsullarının düzgün seçilməsini təmin edir. Bu da yanlışdır. Ümumiyyətlə təlim üsullarının düzgün seçilməsini təmin edir alt standart. Yəni bu alt standarta aid bir fikirdir. Fənlərarası inteqrasiyaya aid deyil. Deməli bu fikir də yanlışdır. Fənlərarası inteqrasiya müxtəlif siniflərdə bir fənnin mövzular arasında əlaqəsini təmin edir. Bu fikir də yanlışdır. Bax, burada nə deyir? Deyir, müxtəlif siniflərdə bir fənnin. Bəzən müəllimlər çaşa bilər. Müxtəlif sözünü gördükdə fikirləşə bilərlər ki, müxtəlif siniflər deyirsə, bu fənlər arası olacaq. Bax, müxtəlif fən desəydi, müxtəlif fənlər desəydi, müxtəlif sinif əvəzinə müxtəlif fənlər desəydi, bəli, bu fənlərarası inteqrasiyaya aid belə deyək, fənlərarası inteqrasiyanın tələbi olardı. Amma müxtəlif fənlər demir də, müxtəlif sinif deyir. Müxtəlif sinif deyirsə, bir fənn üzrə mövzular arasında əlaqə deyirsə, bu artıq şaquli inteqrasiyanın tələbidir. Yəni fəndaxili və şaquli inteqrasiyanın tələbidir. Bu fikir də yanlışdır. Yenə deyirəm, müxtəlif sinif yox, müxtəlif fənlər desəydi, verilsəydi, biz fənlərarası inteqrasiyaya aid götürə bilərdik. Ümumiyyətlə, fənlərarası inteqrasiya bir neçə fənnin əlaqəsini təşkil edir. Demək, yanlış fikirdir. Fənlərarası inteqrasiya hər hansı bir fənn üzrə anlayış, bilik və bacarıqları əlaqələndirir. Bu fikir də yanlışdır. Deməli, nədir? Deyir, fənlərarası inteqrasiya hər hansı bir fənn üzrə. Yəni, hər hansı bir fənn üzrə o deməkdir ki, burada artıq bir fəndən söhbət gedir. Fənlərarası inteqrasiya isə bir neçə fənnin deməli, bir-biri ilə əlaqələndirməsidir. Bu da fəndaxili inteqrasiyaya aiddir. Demək ki, verilən hər bir fikir yanlışdır. İndi biz qayıdırıq doğruya, yanlışa. Demək ki, doğrunun altından doğru fikir olmadığı üçün biz 1-i, 2-ni götürmürük. Ancaq yanlışa baxırıq. Yanlışın altından hər iki fikir yanlışdır. Yanlışın altından da biz nəyi tapmalıyıq? Əlbəttə ki, yanlış fikri tapmalıyıq. Deməli, yanlışın altından yanlış olacaq 3, 4. Deməli, 3, 4 harda var? B variantında var. Biraz böyüdək. 9-a baxırıq. Cədvələ əsasən uyğunluğu müəyyənləşdirin. Yenə doğru, yanlışdan bizim işimiz yoxdur. Məzmun xətti hər il daha mürəkkəb bacarıqların formalaşdırılmasını təmin etmək üçün dəyişə bilər. Xeyr, məzmun xətti dəyişmir. Məzmun xətti dəyişmir. Hər il dəyişən nədir? Alt standartdır. Və alt standart nə üçün dəyişir? Belə deyək də, şagirdlərdə daha mürəkkəb bacarıqlar formalaşdırmaq məqsədi ilə dəyişir. Demək ki, verilən fikir məzmun xəttinin yox, alt standartın xüsusiyyətidir. Deməli, bu yanlış fikirdir. Summativ qiymətləndirmə zamanı sualları hazırlayarkən məzmun standartlarında tələb olunan bilik və bacarıqlara istinad edilməsidir. Bəli, burada deməli məzmun standart da verilə bilər, alt standart da verilə bilər. Hər iki halda biz bu fikri doğru götürürük. Fəndaxili üfüqi inteqrasiya eyni mövzunu əvvəlki siniflərdə əlaqələndirməyə imkan verir. Bu da yanlışdır. Əvvəlki sinif deyirsə, bax, əvvəlki sinif deyirsə, bu şaquli inteqrasiyaya aiddir. Demək ki, yanlışdır. Tədris ili ərzində müəllim alt standartları reallaşdırmaqla vəzifəsini yerinə yetirmiş olur. Bəli, müəllimin əsas vəzifələrindən biri odur ki, alt standartda nəzərdə tutulan bilik və bacarıqları şagirdlərdə formalaşdırsın. Bu verilən fikir doğrudur. İndi qayıdırıq doğru və yanlışa baxırıq. Deməli, doğrunun altından doğru fikir oldu 2, yanlışın altında biz hansı fikri tapmalıyıq? Əlbəttə ki, yanlış fikri tapmalıyıq. Deməli, yanlışın altından yanlış oldu 3. Deməli, 2, 3A variantı. Fənlərarası inteqrasiya nədir? Əlbəttə ki, fənlərarası inteqrasiya deyirsə, burada bir neçə fənnin bir-biri ilə əlaqələndirilməsidir. Deməli, müəyyən bir fənn üzrə anlayış, bilik və bacarıqlar əlaqələndirməsidir. Burada müəyyən bir, yəni bir fəndən söhbət gedirsə, bu deməli, fəndaxili inteqrasiyaya aiddir. 2 və daha artıq fənnin əhatə etdiyi anlayış, bilik, bacarıq və prinsiplərin sintez edilməsidir. Bəli, bu olacaq fənlərarası inteqrasiyaya aid bir fikir. Çünki 2 və daha artıq fənnin bir-biri ilə əlaqələndirməsindən söhbət gedir. Digərlərinə də baxırıq. İnteqrasiyanın ən yüksək səviyyəsi olub
təlimin əhatə etdiyi əsas və əlavə məzmun komponentlərinin sintezini özündə ehtiva edir. İnteqrasiyanın ümumiyyətlə ən yüksək səviyyəsi deyirsə, bu da fənn-üstü inteqrasiyaya aiddir. Şagirdin məktəbdə öyrəndiyi məzmunu məktəbdən kənar fəaliyyətlərlə əlaqələndirilməsidir. Bu da fənn-üstü inteqrasiyaya aiddir. Əgər şagird məktəbdə öyrəndiyi məzmunu, bilik və bacarığını məktəbdən kənar, yəni gündəlik həyatında, öz fəaliyyətində, işində tətbiq eləyə bilirsə, bu fənn-üstü inteqrasiyanın deməli əlaqələndirilməsidir. Müxtəlif siniflərdə bir fənnin mövzular arasında deməli əlaqə yaradılmasıdır. Burada müxtəlif siniflərdə sözü bizi çaşdırmır, yəni müxtəlif sinif sözü bizi çaşdırmır. Xeyir olsun müəllimə. Axşamınız xeyir olsun, sağ olun. Bəli. Mən gec qoşulum uşaqlarla əlaqədar. Onlar izahını qutarandan sonra video şəklində atarsınız, təzədən baxarıq. Bəli, müəlliməm, mən elə bil ki, bu dərsin, belə deyək də, əgər testi qurtarmışamsa, videonu YouTube-a yükləyirəm. Yox, testi qurtarmamışamsa, növbəti dərsdə deməli bu testin davamının izahını verirəm. Ondan sonra dərsi YouTube kanalına yükləyirəm. İndi testimiz həftədə neçə dəfədir? Həftədə dərsimiz neçə dəfədir? 2 dəfədir. Çox sağ olun müəllimə, Allah razı olsun Çox sağ dəstəyinizə görə. olun, var olun. Çalışın, yararlanın dərslərimizdən. Və həmçinin həmişə deyirəm müəllimə, hansı müəllimlər, hansı fikir sizə qaranlıq qalsa, çəkinmədən soruşun. Yəni bizim məqsədimiz burada öyrənməkdir. Müəllimə, axıra kimi davam edəcəklər. Onu deyə bilməyəcəm müəllimə, çünki bizim noyabrdan ödənişli qrupumuz fəaliyyətə başlayacaq. Noyabrın artıq əvvəlindən biz deməli ödənişli qruplarla dərsə başlayırıq. Ona görə deyə bilməyəcəm axıra kimi. Amma qrupu belə deyə də qrupu aktiv saxlamaq üçün, müəllimlərə öz dəstəyimi göstərmək üçün demirəm hər həftədə 2 dəfə ardıcıl olaraq, amma həftədə çalışacağam ki, ən azı 1 dəfə də olsa ödənişsiz dərs keçim. Sağ olun müəllimə, təşəkkür edirik. Allah var eləsin. Sağ olun, var olun. Deməli, harda qalmışdıq müəllimlər? Hansı variantı? C-ni izah verirdim deyəsən, eləmi? Hə. Deməli, onda C variantına bir də baxaq. Nədir? Deyir, inteqrasiyanın ən yüksək səviyyəsi olub, təlimin əhatə etdiyi əsas və əlavə məzmun komponentlərin sintezini özündə ehtiva etməsidir. Bu da fənn-üstü inteqrasiyaya aiddir. Ümumiyyətlə, inteqrasiyanın ən yüksək səviyyəsindən söhbət gedirsə, bu fənn-üstü inteqrasiyaya aiddir. Şagirdin məktəbdə öyrəndiyi məzmunu məktəbdən kənar fəaliyyətlərlə əlaqələndirməsi, bu da fənn-üstü inteqrasiyanın tələbidir. Müxtəlif siniflərdə bir fənnin mövzular arasında əlaqə yaradılmasıdır. Hə, deməli burada qalmışdım elə, indi yadıma düşdü. Müxtəlif sözü bizi çaşdırmasın. Əgər müxtəlif fənlər desəydi, bu olardı fənlər arası inteqrasiya. Amma müxtəlif sinif dediklərinə görə bu fəndaxili və şaquli inteqrasiyanın reallaşmasıdır. Belə, demək ki, bizim düzgün cavabımız oldu B variantı. Müəllim mədəni davranış qaydaları mövzusunu tədris edərkən şagirdlərlə öz təcrübələrindən, deməli, şahidi olduqları hadisələrdən nümunələr gətirib fikir bildirmələrinə şərait yaradır. Bu zaman müəllim inteqrasiyanın hansı növündən istifadə edir? Əlbəttə ki, fənn-üstü inteqrasiyadan istifadə etmiş olur. Bax, müəllim mədəni davranış qaydaları, yəni hər hansı bir qaydaları keçən zaman real həyatdan öz təcrübələrindən nümunələr gətirir, şahidi olduğu hadisələrdən danışır. Bu zaman deməli real həyatı dərslə, mövzu ilə əlaqələndirir. Bu zaman da demək ki, fənn-üstü inteqrasiyanın tələbini reallaşdırır. 12-yə baxırıq. Aşağıda verilənlərdən hansı yanlışdır? Təlimdə fəndaxili və fənlər arası inteqrasiyanı məzmun xətti təmin edir. Bu yanlış olacaq. Məzmun xətti yox, alt standart deməli təmin edir. Ümumiyyətlə biz dedik axı, biz inteqrasiyanı alt standartın tələbinə uyğun olaraq yerinə yetiririk. Yəni müəllim inteqrasiyanı belə deyək, məzmun xəttini təmin etmək üçün yox, alt standartın tələbini təmin etmək üçün inteqrasiyadan istifadə edir. Elə yanlış fikir olacaq A variantı, çünki burada məzmun xəttinin əvəzinə deməli alt standart verilməli idi. Digər variantlara da baxaq. Fənn üzrə məzmun xəttləri bütün siniflər üzrə dəyişməzdir. Bəli, məzmun xətti ümumiyyətlə dəyişmir. Bütün siniflər üzrə dəyişmir.
Öyrənmə prosesinin sonunda şagirdin əldə etməli olduğu bilik və bacarıqlar təlim nəticəsi adlanır. Bəli, təlim nəticəsi nə adlanır? Şagirdlərin sonda əldə edəcəyi bilik və bacarıqlar təlim nəticələri adlanır. Təlim nəticələrinin növləri hansılar idi müəllimlər? Mən dərsdə mövzu izahında bunu demişdim. Səviyyələr üzrə təlim nəticələri, siniflər üzrə təlim nəticələri, məzmun xəttləri üzrə təlim nəticələri, bir də dərsdən gözlənən təlim nəticələri. Demək ki, bu fikir doğru olacaq. Sonra deməli C-yə baxırıq. Öyrənmə prosesinin sonunda şagirdin əldə etməli olduğu, C-ni dedik. D-yə baxırıq. Alt standartda reallaşdırılması tələb olunan bilik və bacarıqlar sinifdən sinifə keçdikcə mürəkkəbləşir. Bəli, alt standart ümumiyyətlə sinifdən sinifə keçdikcə mürəkkəbləşir. Yəni alt standart məzmunu genişləndirir. Sinifdən sinifə keçdikcə mövzunu genişləndirir. Ona görə deyirik ki, alt standart dəyişir. Məzmun xəttləri fənnin formalaşdırdığı bacarıqlar üzrə müəyyənləşdirilir. Bəli, bax burada nə demək istəyir? Deyir, məzmun xəttləri fənnin formalaşdırdığı bacarıqlar üzrə müəyyənləşdirilir. Bax, şagirdlər fənn üzrə nəyi öyrənirlərsə, bu öyrəndikləri məzmun xətti üzrə şagirdlər deməli nələrsə öyrənir. Əslində məzmun xəttinin məqsədi nədir? Məzmun xəttinin məqsədi odur ki, ümumi təlim nəticələrinin reallaşmasına, belə deyək də, ümumi təlim nəticələrinin reallaşmasına xidmət edir məzmun xətti. Yəni şagirdlər ümumi təlim nəticələrini məzmun xəttinin köməyi ilə yiyələnirlər. Deməli, şagirdlər istəyir səviyyələr üzrə, istəyir siniflər üzrə əldə edəcəyi ümumi təlim nəticələrinə məzmun xəttinin köməyi ilə yiyələnirlər. Belə, demək ki, testin düzgün cavabı oldu A variantı. Hansı fikir yanlışdır? Effektiv inteqrasiya həm də şagirdlərdə yumşaq bacarıqları inkişaf etdirir. Bəli, ümumiyyətlə inteqrasiya şagirdlərdə yumşaq bacarıqları da inkişaf etdirir. Ümumiyyətlə inteqrasiya həm şagirdlərin anlaması üçün, yaxşı inkişaf eləməsi üçün, həm də şagirdlərdə yumşaq bacarıqları inkişaf etdirmək üçün çox effektivdir. Ümumiyyətlə yumşaq bacarıqlar dedikdə hansı bacarıqlar nəzərdə tutulur? Real həyatda hər bir şagirdə lazım olan bacarıqlardır. Yumşaq bacarıqlar. Yəni problem həll etmə, tənqidi düşünmə, ünsiyyət, əməkdaşlıq. Bax, bunlar hamısı yumşaq bacarıqlar adlanır. Deməli, B-yə baxırıq. Aydın məqsədlərin olması keyfiyyətli kurikulumun meyarlarından biridir. Bax, kurikulumun meyarları hansılardır? Ümumiyyətlə, kurikulumun 4 meyarı var. 4 meyarı var. Hansılardır? Kurikulum aydın olmalıdır. Praktik olmalıdır. Yəni, praktik dedikdə şagird öyrəndiyini tətbiq etməyi bacarmalıdır. Yəni, belə deyək də, kurikulum bizə deyir ki, şagird əzbərə yönəlməsin. Şagird öyrəndiyini tətbiq eləyə bilsin. Praktikaya üstünlük verilsin. Deməli, kurikulumun keyfiyyət göstəriciləri hansılar oldu? Aydın olmalıdır, praktik olmalıdır, həmçinin effektiv olmalıdır və davamlı olmalıdır. İndi burada da nə deyir? Deyir, aydın məqsədlərin olması keyfiyyətli kurikulumun meyarlarından biridir. Bəli, keyfiyyətli kurikulumun 4 meyarı var. Onlardan birincisi hansıdır? Yəni, kurikulum deyir, aydın olmalıdır. Yəni, mövzu, məqsəd şagirdlərə aydın olmalıdır. Yenə deyirəm, kurikulumun keyfiyyət meyarları deyirsə, burada 4 keyfiyyət meyarından söhbət gedir. Kurikulum aydın olmalıdır, praktik olmalıdır, effektiv və davamlı olmalıdır. Belə. Məzmun xətti hər fənnin şagirddə formalaşdıra biləcəyi bacarıqlar üzrə müəyyənləşdirilir. Bu da doğrudur. Müxtəlif fənlərin məzmun xəttləri arasında əlaqə qurulması üfüqi inteqrasiyaya aiddir. Xeyr, müxtəlif fənlər dediyinə görə artıq bu üfüqi inteqrasiyaya aid deyil. Bu fənlər arası inteqrasiyaya aiddir. Amma müxtəlif siniflər desəydi, bu zaman biz fən daxili şaquli inteqrasiyanı götürərdik. Belə, elə yanlış fikir oldu D variantı. İnteqrasiya şagirdləri inkişafa və özünü inkişafa istiqamətləndirmək məqsədi ilə təlimin bütün məzmun komponentləri arasında əlaqə qurmaqdır. Bəli, verilən fikir də doğrudur. Verilən fikirlərdən hansı yanlışdır? Müəllim tədrisin metodlarını seçməkdə sərbəstdir, əlbəttə.
müəllim istədiyi tədris metodlarından, iş üsullarından, iş formalarından istifadə edə bilər. Yəni tədris metodlarını seçmək müəllimin hüququdur. Aha, bu fikir deməli doğru olacaq. Alt standartın siniflər üzrə dəyişməsi onlar arasında inteqrasiyanın tətbiqinə şərait yaradır. Bu fikir də doğru olacaq. Alt standart siniflər üzrə reallaşmadıqda növbəti tədris ili üçün dəyişmir. Xeyr, dəyişir. Ümumiyyətlə, bax, alt standart biz dedik axı siniflər üzrə dəyişir. Hər il dəyişir. Nə məqsədlə dəyişir? Məzmunu genişləndirmək, dərinləşdirmək məqsədi ilə dəyişir. Alt standartın belə deyək, tələbi reallaşsa da, reallaşmasa da növbəti ildə alt standart deməli dəyişir. Əslində alt standartın siniflər üzrə reallaşmırsa, deməli bu zaman müəllim öz vəzifəsini yerinə yetirmir. Çünki alt standartda nəzərdə tutulan bilik və bacarığı reallaşdırmaq müəllimin vəzifəsidir. Deməli burada dəyişmir sözü yox, dəyişir sözü olsa bu fikir doğru olardı. Alt standartı siniflər üzrə əlaqələndirməklə müəllim həm də kurikulum prinsiplərindən birini reallaşdırmış olur. Bəli, bax deyir alt standartın siniflər üzrə dəyişməsi. Siniflər üzrə dəyişmədən söhbət gedirsə, artıq burada inteqrasiyadan söhbət gedir və siniflər üzrə mövzuları alt standartı əlaqələndirmək də şaquli inteqrasiyaya aiddir. Belə, bu fikir də doğrudur. Çünki biz dedik axı, müəllim deməli inteqrasiyanın nəyin tələbinə əsasən yerinə yetirir? Alt standartın tələbinə əsasən yerinə yetirir. Demək, Y-yə baxırıq. Dərsin məqsədi dəqiq, aydın olmalı və şagirdlərə dərsin əvvəlində təqdim edilməlidir. Bəli, yəni təlim nəticələrindən söhbət gedir də. Deyir, dərsin məqsədi aydın olmalı, yəni smart olmalıdır və şagirdlərə dərsin əvvəlində elan edilməlidir. Verilən fikir doğrudur. Deməli, yanlış fikir olur C variantı. Deməli, test 15-də qalmışdıq. Uyğunluğu müəyyən edin. Məzmun xətti alt standart. Təlimdə inteqrativliyi təmin edir. Alt standart. Aha. 2 yazaq. Fənnin şagirddə formalaşdırdığı bacarıqlar üzrə müəyyənləşdirilir. Bu da məzmun xəttinə aiddir. O zaman deməli bura 1 yazaq. Məzmunun davamlı inkişafını təmin edir. Məzmunun davamlı inkişafını təmin edir alt standart. Fənnin məzmununun əsas istiqamətini müəyyənləşdirir. Fənnin məzmununun əsas istiqamətini müəyyənləşdirir. Əlbəttə ki, məzmun xətti. O zaman burada 1 yazaq. Belə, variantları uyğunlaşdırsaq, düzgün cavab olacaq A variantı. Alt standarta aid edilə bilməz. Hər bir sinifdə tədris olunan fənnin məzmunun davamlı inkişafını təmin edir. Yəni məzmunun davamlı inkişafından söhbət gedirsə, bu alt standartın tələbidir. Alt standarta aid bir fikirdir. Biz nə axtarırıq? Alt standarta aid olmayan fikir axtarırıq. Şagirdləri dərsə cəlb etmək üçün istifadə olunan təlim strategiyasıdır. Xeyr. Ümumiyyətlə bu fikir yəni alt standarta aid deyil. Summativ qiymətləndirilmənin aparılmasını təmin edir. Bəli, ümumiyyətlə summativ qiymətləndirilmənin aparılmasını təmin edir həm alt standart, həm də məzmun standartı. Bu fikir deməli alt standarta aiddir. Təhsil verənin keyfiyyət göstərisinə qoyulmuş dövlət tələbidir. Bu da təhsil standartına aiddir. Bax, nədir? Deyir, təhsil verənin keyfiyyət göstərisinə qoyulmuş dövlət tələbidir. Bu deməli alt standart yox, təhsil standartına aiddir. Qazanılan bacarıqların həyatda tətbiqinin təmin olunmasına xidmət edir. Burada da belə deyək də, qazanılan bacarıqların həyatda tətbiqindən söhbət gedirsə, bu inteqrasiyaya aiddir. Biz də demişdik axı, inteqrasiya alt standarta əsasən biz inteqrasiyanı reallaşdırırıq. Yəni şagird öyrəndiklərini həyatla əlaqələndirirsə, bu fikir deməli alt standarta aid ola bilər. Belə alt standarta aid edilə bilməz 2, 4 və A variantı. Cədvələ əsasən uyğunluğu müəyyən edin. Doğru, yanlış. Bizim doğru, yanlışdan işimiz yoxdur. Hər hansı fənnin daxilində mövzular arasında yaradılan əlaqədir. Fənn daxili inteqrasiya. Bəli, bu fikir bax doğru olacaq. Nə deyir? Fənn daxilində, yəni hər hansı bir fənn deyirsə, burada bir fəndən söhbət gedir. Bəli, bu verilən fikir fənn daxili inteqrasiyaya aiddir. Məzmun standartlarının siniflər
üzrə əlaqəsini üfüqi əlaqəsini əhatə edir. Üfüqi inteqrasiya yox, bu yanlışdır. Siniflər üzrə əlaqə deyirsə, bu deməli üfüqi yox, şaquli inteqrasiyaya aiddir. Demək ki, bu fikir özlüyündə yanlış fikirdir. Öyrənmənin həyatla əlaqələndirilməsidir. Fənüstü inteqrasiya, bəli, doğrudur. Sinif və fənlər üzrə summativ qiymətləndirilmənin aparılmasını təmin edir. Məzmun xətti. Yox, məzmun xətti olmaz. Alt standart. Biz deməli məzmun xəttinin əvəzinə alt standart götürməliyik. Ümumiyyətlə yenə deyirəm, alt standartda verilə bilər, məzmun standartda verilə bilər. Hər iki halda doğru fikir olacaq. Amma məzmun xətti varsa, bu doğru fikir olmayacaq. Qayıdırıq doğru və yanlışa. Deməli, doğrunun altından doğru fikir oldu 1, yanlışın altından yanlış fikir oldu 4. Deməli, 1, 4, C variantı. Verilmiş fikirlərdən biri doğru hesab edilə bilməz. Alt standart sinifdən sinifə keçdikcə dəyişir. Bəli, bu fikir doğrudur. Məzmun xəttinin tələb etdiyi bacarıq formalaşarsa, bu növbəti təhsil səviyyəsində onun dəyişməsinin mümkün edir. Xeyr, bu məzmun xəttinə aid deyil. Məzmun xətti ümumiyyətlə dəyişmir. Səviyyələr üzrə, siniflər üzrə məzmun xətti dəyişmir. Bu belə deyək də, əgər növbəti təhsil səviyyəsində dəyişməsinin mümkünlüyündən söhbət gedirsə, bu əsas standarta aiddir. Əsas standart həmişə dəyişmir. Yəni belə deyək də, əsas standart haqqında dəyişir də deyə bilmərik, dəyişmir də deyə bilərik. Əsasən dəyişir. Və hansı məqsədlə əsas standart hansı məqsədlə dəyişir? Əsas standartda nəzərdə tutulan bilik və bacarıq formalaşdıqdan sonra şagirdlərdə daha mürəkkəb bacarıqlar formalaşdırmaq məqsədilə dəyişir. Demək ki, verilən fikir məzmun xəttinə yox, əsas standarta aiddir. Ona görə də elə yanlış fikir olacaq B variantı. Digərlərinə baxaq. Təhsil proqramlarında qiymətləndirmə şagirdlərin nailiyyət səviyyəsinə qoyulmuş dövlət tələbidir. Bəli, müəllimlər fəaliyyətlərini elə qurmalıdırlar ki, ümumi təlim nəticələrini reallaşdıra bilsinlər. Bəli, üfüqi inteqrasiya bir sinif daxilində fənnin müxtəlif məzmun xəttləri arasında əlaqəsini təmin edir. Bəli, bu fikir də doğru fikirdir. Yanlış bəndi müəyyən edin. Məzmun standartları 2 hissədən ibarət olur. Bilik və fəaliyyət, doğru fikirdir. Deməli, öyrənmə prosesi baş verməsi məktəblə məhdudlaşdığı üçün dərsə ayrılan akademik saatdan səmərəli istifadə etmək mümkündür. Xeyr, öyrənmə prosesi yalnız məktəblə məhdudlaşmır. Bax, bu fikir yanlışdır. Öyrənmə prosesi yalnız məktəblə məhdudlaşmır. Çünki biz şagirdə sərbəst tapşırıq veririk, ev tapşırıqları veririk, layihə işi veririk. Biz bilirik də, layihə işi belə uzun müddətli olduğu üçün şagirdlər, yəni layihə işini yalnız dərs prosesində həyata keçirmirlər. Dərsdən sonrakı fəaliyyətlərində də layihə işini tətbiq edirlər. Ona görə öyrənmə prosesi yalnız məktəblə məhdudlaşmır. Belə. Bu fikir deməli yanlış olacaq. Dərs prosesində müəllim inteqrasiyanın bir neçə növündən istifadə edə bilər. Bəli. Yəni müəllim bir dərsdə inteqrasiyanın bir neçə növündən istifadə edə bilər. Şagird yönümlü dərslərdə müəllimlər dərsi düzgün qurmaqla şagirdlərdə inteqrativ düşünmə formalaşdıra bilər. Bəli, yəni inteqrativ düşünmə əlaqəli düşünmə deməkdir. Əlbəttə ki, bu fikir də doğru olacaq. Müəllim təlim-tədris prosesində şagirdin müxtəlif yaş dövrünün xüsusiyyətlərini nəzərə almalıdır. Bəli, bu fikir də doğrudur. Müəllim təlim-tədris prosesində şagirdlərin yaş dövrünün xüsusiyyətlərini nəzərə almalıdır. İş formalarını seçən zaman, iş üsullarını seçən zaman, yəni müəllim öz strategiyasını müəyyənləşdirəndə şagirdlərin yaş səviyyəsi nəzərə alınmalıdır. Həmçinin bax belə deyək də, şagirdlərə verilən tapşırıqlar, onlara verilən layihə işi, problem əsaslı öyrənmə zamanı, sorğu əsaslı öyrənmə zamanı, yəni fərqi yoxdur da. Hər bir təlim modelini reallaşdıranda müəllim şagirdlərin yaş səviyyəsini nəzərə almalıdır. Doğru fikri müəyyən edin. Təhsil proqramında müxtəlif fənlər üzrə ümumi təlim nəticələri əks olunur. Elə bəli, doğru fikir olacaq A variantındakı fikir. Nə deyir?
Deyir, təhsil proqramında müxtəlif fənlər üzrə ümumi təlim nəticələri öz əksini tapır. Əlbəttə ki, ümumi təlim nəticələri bax nədir? Birinci onu xatırlayaq. Şagirdlərin əldə edəcəyi, yəni sonda əldə edəcəyi bilik və bacarıqlar ümumi təlim nəticələri adlanır. Yəni müxtəlif fənlər üzrədir də. Şagirdlər bir fən üzrə ümumi təlim nəticələrinə yiyələnmir ki, müxtəlif fənlər üzrə ümumi təlim nəticələrinə yiyələnirlər. Yəni müxtəlif fənlər üzrə şagirdlər bilik və bacarığa yiyələnirlər. Və bu da ümumi təlim nəticələri harda öz əksini tapır? Təhsil proqramında öz əksini tapır. Təhsil proqramı, yəni kurikulum proqramından söhbət gedir. Yəni deyir, ümumi təlim nəticələri təhsil proqramında öz əksini tapır. Bu fikir doğru fikirdir. Kurikulumlarında mövzular standartlar şəklində ifadə olunur. Mövzular yox. Bu fikir yanlış olacaq. Fən kurikulumunda ümumi təlim nəticələri standartlar şəklində ifadə olunub. Ümumiyyətlə, mövzunun o qədər də əhəmiyyəti yoxdur da. Əsas bizim məqsədimiz nədir? Şagirdlər ümumi təlim nəticələrinə çatsınlar. Yəni, əvvəlcə müəyyən olunmuş ümumi təlim nəticələrinə şagirdlər sonda yiyələnə bilsinlər. Mövzular sözünün əvəzinə deməli, burada ümumi təlim nəticələri olsaydı daha doğru olardı. Ona görə bu fikir yanlışdır. Summativ qiymətləndirilmənin əsas məqsədi müəllimin təlim fəaliyyətini müəyyənləşdirilməsinə xidmət etməkdir. Xeyr, summativ qiymətləndirmənin əsas məqsədi bu deyil. Summativ qiymətləndirmənin əsas məqsədi odur ki, görək şagirdlər alt standartda nəzərdə tutulan bilik və bacarıqları reallaşdıra bilirlərmi? Tətbiq edə bilirlərmi? Yəni görək şagirdlər alt standartın tələbinə nə dərəcədə yiyələniblər, çatıblar. Bu fikir deməli yanlış oldu. Müəllimlər istədikləri şəkildə alt standarta dəyişiklik apara bilərlər. Bu da yanlışdır. Ümumiyyətlə, alt standartda müəllim heç bir dəyişiklik apara bilməz. Məzmun xəttləri dərsin təlim nəticələrinin ifadə formalarından biridir. Xeyr, bu yanlışdır. Məzmun xətti təlim nəticəsi deyil. Məzmun xətti nədir? Məzmun xətti odur ki, yəni ümumi təlim nəticələrinin reallaşmasına xidmət edən məzmunun əsas hissəsidir. Təlim nəticələrinin ifadə formalarından biri deyil. Yanlışdır. Deməli, doğru fikir oldu A variantı. Fəndaxili üfüqi inteqrasiya müəllimdən nəyi tələb edir? Deməli, burada həm fəndaxili, həm də üfüqi inteqrasiyanın deməli tələbini soruşur bizdən. Eyni fəndə müxtəlif sinifdə keçirilən mövzular arasında əlaqə yaratmağı yox. Müxtəlif siniflər deyirsə, bu şaquli inteqrasiyaya aiddir. Müxtəlif fənlərdə, deməli, müxtəlif fənlərə aid mövzular arasında əlaqə yaratmaq, müxtəlif fənlər deyirsə də bu fənlər arası inteqrasiyaya aiddir. Eyni sinifdə fənnin məzmun xəttləri arasında əlaqə yaratmağı. Elə bəli, düzgün cavab olacaq C variantı. Çünki üfüqi inteqrasiyanın tələbi necə idi? Müəllim məzmun xəttləri arasında əlaqə yaradır. D-yə baxağın, mövzularla həyat arasında əlaqə yaratmağı. Həyatla əlaqə deyirsə, bu artıq fənn üstü inteqrasiyaya aiddir. Texniki fənlər arasında əlaqə yaratmağı, burada da bir neçə fəndən söhbət gedirsə, bu da fənlər arası inteqrasiyaya aiddir. Doğru fikri müəyyən edin. Fən kurikulumunda alt standartın dəyişməsi bilik və bacarıqların mürəkkəbləşməsindən asılı deyil, əslində asılıdır. Asılı deyil sözünə görə bu fikir yanlış olacaq. Bizdə doğru fikir lazımdır. Deməli, o zaman A olmaz. Təhsil sahəsində dövlət siyasətinin həyata keçirilməsində iştirak etmək təhsil verənin hüququdur. Xeyr, dövlət siyasətinin həyata keçirilməsində iştirak etmək müəllimin vəzifəsidir, hüququ deyil. Bu da deməli yanlış fikirdir. Deyir, tələb yönümlülük şagirdin gün ərzindəki dərsləri müəllimin izahatları və dərslikdən istifadəsi əsasında öyrənməsidir. Bu yanlış olacaq. Ümumiyyətlə, tələb yönümlülük kurikulumun tələblərindən biridir. Kurikulumun tələblərindən biri də odur ki, yəni belə deyək də, bizim keçəcəyimiz mövzular dövrün tələbinə uyğun olsun. Və burada gün ərzində verilibdir. Gün ərzində verildiyinə görə bu fikir yanlış olacaq. Əslində dövrün tələbinə uyğun olmalıdır. Bax, gün ərzindəki tələbləri ödəmək deyil. Bir də təkrarlayıram. Tələb yönümlülük tələbinin belə deyək, tələbi gün ərzindəki tələbləri ödəmək deyil, dövrün tələbini ödəməkdir.
Yəni təhsilimiz dövrün tələbinə cavab verməlidir, dövrün tələbləri ilə uyğunlaşmalıdır, ayaqlaşmalıdır. Demək ki, bu fikirdə yanlışdır. Gün ərzi yox, dövrün tələbi olmalı idi. Aha, deyə baxırıq. Müəllimlər təhsil qanununun tələbinə uyğun olaraq alt standartlarda dəyişiklik edə bilər. Xeyr, alt standartda dəyişiklik etmək mümkün deyil. Tədris olunan mövzular şagirdlərdə tələb olunan bilik və bacarıqları formalaşdırmaq üçün bir vasitədir. Bəli, bu doğrudur. Bax, nə deyir? Deyir, tədris olunan mövzular, yəni bizim keçdiyimiz mövzular şagirdlərdə tələb olunan bilik və bacarıqları formalaşdırmaq üçün bir vasitədir. Yəni biz şagirdlərdə müəyyən bilik və bacarığı nələrin vasitəsilə reallaşdırırıq? Mövzular vasitəsilə şagirdlərdə müxtəlif bilik və bacarıqları formalaşdırırıq. Bəli, elə doğru fikir olacaq Y variantı. Müəllim şagirdlərə dəniz və okean Müəllim şagirdlərə dəniz və okean axınları ilə bağlı mövzunu tədris edərkən kapillyarlar qan və toxumalar arasında qida maddələrinin və tullantıların mübadiləsini təmin etdiyi kimi, axınların da quru ilə dəniz və okean arasında su, çöküntü və qida maddələrinin mübadiləsini təmin etdiyini nümunə gətirir. Müəllim hansı inteqrasiyanı reallaşdırır? Əlbəttə ki, burada müəllim fənlərarası inteqrasiyanı deməli reallaşdırır. Çünki bax, dəniz və okeanlardan danışır. Demək ki, burada müəllim coğrafiya fənnini deməli biologiya fənni ilə əlaqələndirir. Və burada nə deyir? Deyir ki, qan və toxumalar arasında deyirsə, demək ki, burada biologiya fənni ilə əlaqə yaradılır. Ona görə burada iki fənn arasında əlaqə varsa, bu fənlər arası inteqrasiyaya aiddir. Belə, düzgün cavab olacaq B variantı. Müəllim şagirdlərdə xəritədən və coğrafi obyektlərdən istifadə edərkən istiqamət müəyyənləşdirmək bacarığını formalaşdırmaq istəyir və bu məqsədlə onlara situasiya təqdim edir. Təsəvvür edin ki, meşədə azmısınız və dostunuzun olduğu A məntəqəsinə çatmaq üçün istiqaməti müəyyənləşdirməlisiniz. Müəllim bu zaman inteqrasiyanın hansı növündən istifadə edir? Əlbəttə ki, fənüstü inteqrasiyadan istifadə edir. Çünki şərait yaradır ki, bax, şagirdlər üçün bir situasiya təqdim edir. Elə bir situasiya təqdim edir ki, şagirdlər öyrəndiklərini real həyatla əlaqələndirsinlər və öyrəndiklərimizi real həyatla əlaqələndirməkdən söhbət gedirsə, bu da fənüstü inteqrasiyaya aiddir. Müəllim şagirdə eyni mövzunu tədris edərkən ötən tədris ilindəki mövzulara istinad edib əvvəlki təlimdə qazanılmış bilik və bacarıqları stimullaşdırır. Müəllim hansı inteqrasiyanın həyata keçirmiş olur? Əlbəttə ki, fəndaxili, deməli, şaquli inteqrasiya və bunu nəyə əsasən deyirik fəndaxili şaquli inteqrasiya? Bax, deyir, müəllim yeni mövzunu tədris edərkən ötən tədris ili deyirsə, yəni aşağı sinifdən söhbət gedir də. Deməli, ötən tədris ilindəki mövzulara istinad edib, əvvəlki təlimdə qazanılmış bilik və bacarıqları stimullaşdırır. Yəni, əvvəlki illərdə keçdiyi mövzuları təkrarlayır. Belə, deməli, fəndaxili şaquli inteqrasiya. Müəllim riyaziyyat dərsində konusun həcmi mövzusunu keçdikdən sonra şagirdlərə evdə konus formalı əşyalar taparaq onların həcmini müəyyənləşdirməyi tapşırır. Verilmiş situasiyada müəllim hansı inteqrasiya növünü reallaşdırmış olur? Fənüstü inteqrasiya. Çünki bax, mövzunu real həyatla əlaqələndirir. Müəllim riyaziyyat dərsində konusun həcmi mövzusunu keçir və bundan sonra şagirdlərə tapşırır ki, evdə konus formalı əşyalar tapıb onların həcmini ölçsün. Deməli, öyrəndiklərini, yəni şagirdlər artıq bu fəaliyyəti yerinə yetirsə, demək ki, şagirdlər öyrəndiklərini həyatla əlaqələndirmiş olacaq, öyrəndiklərini həyatda tətbiq etmiş olacaq. Burada da həyatda tətbiq varsa, bu da fənüstü inteqrasiyaya aiddir. Fəndaxili inteqrasiya nədir? Müəyyən bir sinif üzrə anlayış, bilik və bacarıqların əlaqələndirilməsidir. Müəyyən bir sinif üzrə deyirsə, bəli, bu fəndaxili inteqrasiyaya aiddir. Elə düzgün cavab olacaq A. Digərlərinə də baxaq.
2 və daha artıq fənnin. Elə burada 2 və daha artıq fən deyirsə, demək ki, bu fənlərarası inteqrasiyaya aid olacaq. C-yə baxırıq. İnteqrasiyanın ən yüksək səviyyəsi olub, təlimin əhatə etdiyi əsas və əlavə məzmun komponentlərinin sintezini özündə ehtiva edir. Burada da inteqrasiyanın ən yüksək səviyyəsi deyirsə, bu fənüstü inteqrasiyaya aiddir. Müxtəlif fənlər deyirsə artıq oxumağa ehtiyac yoxdur. Bu da fənlərarası inteqrasiyaya aiddir. Sinifdə əldə edilən informasiyanın həyatla əlaqələndirilməsi, həyatla əlaqələndirmək deyirsə, bu da fənüstü inteqrasiyaya aiddir. Belə düzgün cavab olacaq A variantı. Biri kurikulumun əsas xüsusiyyətidir. Şagirdin şəxsiyyət yönümlü inkişafı əsas götürülür. Bəli. Digərlərinə baxaq. İnteqrativlik sistemli xarakter daşımır. Əslində daşıyır. İnteqrativlik sistemli xarakter daşıyır. Müəllim mərkəzli dərs modelinə üstünlük verilir. Xeyr, müəllim mərkəzli yox, şagird mərkəzli dərs modelinə üstünlük verilir. Yanlışdır. Biliyin qazanılmasına daha çox üstünlük verilir. Biliyin qazanılmasına daha çox üstünlük verilirdi ənənəvi təlimdə. İndi əsasən biliyin tətbiqinə, yəni praktikaya, tətbiqə daha çox önəm verilir. Ümumiyyətlə, bilik sözü yanlış olacaq da. Əgər burada bilik və bacarıq verilsəydi, biz bu fikri doğru götürə bilərdik. Yəni, bilik sözü, ümumiyyətlə belə deyim də, müəllimlər, harda bilik sözü varsa, yalnız tək bilik sözü verilibsə, bu yanlış olacaq. Çünki bilik yönümlü təhsil ənənəvi təhsilə aiddir. Bizim təhsilimizin əsas məqsədi odur ki, şagirdlərdə bilik və bacarıq formalaşdırsın. Deməli, bilik və bacarıq olsaydı, doğru götürərdik. Şagirdə informasiya hazır şəkildə verilir. Xeyr, şagirdə informasiya hazır şəkildə verilirdi ənənəvi təhsildə. İndi şagird informasiyanı hazır şəkildə qəbul etmir. Aktiv şəkildə özü informasiya əldə edir. Yəni, informasiyanı hazır şəkildə qəbul etmir. İnformasiyanı özü axtarır, araşdırır, əldə edir. Aktiv şəkildə qəbul edir də deyə bilərik. Belə, deməli, düzgün cavab olacaq A variantı. 29-a baxırıq. Yanlış fikri müəyyən edin. Fənlərarası inteqrasiya dərs zamanı bir neçə fənni əlaqələndirərkən tədrisi qurmaqdır. Doğru olacaq. Bax, fənlərarası bir inteqrasiya dərs zamanı bir neçə fənni əlaqələndirərək tədrisi qurmaqdır. Bir neçə fənnin əlaqəsindən söhbət gedirsə, bəli, bu fənlərarası inteqrasiyaya aiddir. Məzmun xətti bütün fənlər üçün fərqli Məzmun xətti bütün fənlər üçün fərqli təqdim olunsa da, siniflər üzrə dəyişməsi bəzi fənlərdə mümkündür. Xeyr, məzmun xətti siniflər üzrə dəyişmir. Elə yanlış fikir olacaq, deməli B variantı. Məzmun standartlarına yiyələnməklə şagirdlər idraki baxımdan inkişaf etmiş olur. Bəli, bu fikir də doğru olacaq. Deməli, məzmun xətti fənnin ana xətti olduğu üçün dəyişməzdir. Bəli, məzmun xətti dəyişmir. Alt standart sinifdən sinifə məzmunun inkişafını təmin edir. Bəli, alt standart sinifdən sinifə keçdikcə dəyişir. Nə məqsədlə? Məzmunun inkişafını təmin etmək üçün məzmunu dərinləşdirmək, genişləndirmək məqsədi ilə dəyişir. Belə, yanlış fikir oldu, deməli B variantındakı fikir. Kurikulumun prinsiplərinə aid deyil. Tələb yönümlülük, nəticə yönümlülük, təklif yönümlülük, şagird yönümlülük və inteqrativlik. Deməli, təklif yönümlülük. Düzgün cavab olacaq təklif yönümlülük prinsipi. Yəni, kurikulumun belə bir prinsipi yoxdur. Tələb yönümlülük var, amma təklif yönümlülük yoxdur. Və tələb yönümlülük nədir? Yəni, kurikulum bizə nə deyir? Təhsil proqramı bizə nə deyir? Ümumiyyətlə, kurikulum nədir? Təhsil proqramıdır. Yəni, müasir təhsilin bir proqramı var, o da kurikulum adlanır. Deməli, kurikulumun ümumiyyətlə 6 prinsipi var. Bəli, tələb yönümlülük bizə deyir ki, yəni bizim təhsilimiz dövrün tələbinə cavab versin. Nəticə yönümlülük tələbi bizə nə deyir? Deyir, şagirdlərin əldə edəcəyi ümumi təlim nəticələri əvvəlcədən müəyyənləşdirilir. Bu da doğru fikirdir. Şagird yönümlülük nə deyir bizə? Deyir, sən dərsi elə qur ki, qurduğun dərs, təlim şagirdlərin marağını cəlb etsin. Yəni, dərs şagirdlərin marağına uyğun olsun. Qurduğumuz dərs, belə deyək də, şagirdlərin potensial inkişafını üzə çıxarsın. Dərsin məqsədində, yəni şagirdlər olsun. Müəllim dərsi qurarkən şagirdlərin marağını, potensialını nəzərə alsın.
Ümumiyyətlə belə deyək də, yəni şagirdlər passiv olmasın dərsdə, ənənəvi təhsildə olduğu kimi aktiv olsun. İnteqrativlik nə deyir bizə? Yəni inteqrativlik inteqrasiya deməkdir. Yəni deyir məzmunu mövzularla, həyatla əlaqələndir. Belə, deməli düzgün cavab oldu C variantı. Müxtəlif siniflərdə məzmun standartları arasında əlaqənin yaradılmasıdır. Verilmiş fikir hansı anlayışı xarakterizə edir? Bu müxtəlif siniflərdə deyirsə, olacaq şaquli inteqrasiya. Düzgün cavab olacaq Y variantı. Biri doğru deyil. Fəndaxili inteqrasiya hər hansı bir fən daxilində mövzular arasında yaradılan əlaqədir. Bu doğru olacaq. Məzmun xətti hər fənnin şagirddə formalaşdıra biləcəyi bacarıqlar üzrə müəyyənləşdirilir. Bu da doğrudur. Müəllim fəaliyyətini alt standartın tələbinə uyğun planlaşdırmalıdır. Bu fikir də doğru fikirdir. Qiymətləndirmə məzmun xətti üzrə fəaliyyətin reallaşmasında əsas rol oynayır. Yox, fəaliyyətin yox, nailiyyətin reallaşmasında əsas rol oynayır. Elə yanlış fikir oldu D. Y-yə də baxağın. Alt standart bilik və fəaliyyət hissələrindən ibarətdir. Bəli, alt standart ümumiyyətlə 2 hissədən ibarətdir. Bilik və fəaliyyət. Yəni şagirdlər alt standartın tələbinə uyğun olaraq müəyyən biliyə yiyələnməlidir və həmçində biliyini bacarığa çevirməlidir. Yəni biliyini tətbiq etməyi bacarmalıdır. Ümumiyyətlə fəaliyyət tətbiq deməkdir, bacarıq deməkdir. Belə, deməli yanlış fikir oldu D variantı. Deməli, cədvələ əsasən uyğunluğu müəyyən edin. Doğru, yanlış. Alt standart sinifdən sinifə dəyişsə də məzmun etibarilə dəyişmir. Bəli, alt standart sinifdən sinifə dəyişir. Amma məzmun etibarilə dəyişmir. Məzmunu dərinləşdirmək, genişləndirmək məqsədi ilə dəyişir. Amma məzmun dəyişmir. Bu fikir doğrudur. Deməli, məzmun xətti müəllimin dərsdə hansı strategiyadan istifadə edəcəyinə aydınlıq gətirir. Bu yanlışdır. Deməli, bu alt standarta aid bir fikirdir. Yəni, məzmun xəttinin əvəzinə alt standart olmalı idi. Bu fikir deməli yanlış olacaq. Təlimdə fəndaxili və fənlərarası inteqrasiyanı məzmun xətti təmin edir. Xeyr. Ümumiyyətlə, inteqrasiyanı alt standart təmin edir. Məzmun xətti yox. Bu da yanlışdır. Fən üzrə məzmun xəttləri bütün siniflər üzrə dəyişməzdir. Bəli. Ümumiyyətlə, məzmun xətti bütün siniflər üzrə dəyişmir. Bu fikir doğrudur. Deməli, belə baxırıq doğruya, yanlışa. Doğrunun altından doğru fikir olacaq 1, yanlışın altından yanlış fikir olacaq 3. Deməli, 1, 3, B variantı. Müəllim 3-cü sinifdə dəyişənli ifadələrin həlli zamanı 2-ci sinifdə keçirilən vurma cədvəli mövzusuna istinad edir. Müəllim hansı inteqrasiyanı reallaşdırır? Fəndaxili şaquli inteqrasiya. Çünki mövzunu siniflər üzrə əlaqələndirir. Yəni 3-cü sinifdə keçdiyi mövzunu 2-ci sinifdə keçdiyi mövzu ilə əlaqələndirir. 35-ə baxırıq. Müəllim ədəbiyyat dərsində şagirdlərə Nizami Gəncəvinin İskəndər əsərindəki İskəndər ilə tarixi şəxsiyyət kimi İskəndəri müqayisə etməyi tapşırır. Əlbəttə ki, burada müəllim ədəbiyyat fənni ilə tarix fənnini, tarixi şəxsiyyət deyirsə, deməli burada tarix fənnindən söhbət gedir. Deməli, ədəbiyyat fənni ilə tarix fənnini əlaqələndirir. Bu da fənlərarası inteqrasiyaya aiddir. Müəllim Səfəvilər dövləti Şah İsmayıl Xətainin mövzusunu keçir və Xətainin Azərbaycan ədəbiyyatındakı rolundan danışır. Burada da müəllim deməli Səfəvilər dövlətini keçir, yəni tarix keçir də və nə deyir? Deyir Şah İsmayıl Xətainin Azərbaycan ədəbiyyatındakı rolundan danışır. Deməli tarixlə ədəbiyyat fənnini əlaqələndirir. Olacaq fənlərarası inteqrasiya. Məzmun xətti nədir? Deməli, variantların hamısına bir-bir baxağın. Mənimsənilməsi nəzərdə tutulan təlim nailiyyətlərinin konkret bir səviyyəsidir. A-da verilən fikir ümumi təlim nəticələrinə aiddir. Fənnin əsas məzmununu ifadə edən ana xəttdir. Düzgün cavab olacaq elə B. Təhsil alanların bilik və bacarıq səviyyəsinə qoyulan dövlət tələbidir. Bu da alt standarta aid bir fikirdir. Dərslikdəki mövzuların bölmələr üzrə qruplaşdırılmasıdır. Bölmələr üzrə qruplaşdırmaq deyirsə, bu verilən fikir tədris vahidinə aiddir.
Tədris vahidi bilirikdə bölmədir. Mövzuların tematik qrupu tədris vahidi adlanır. Demək ki, D-dəki fikir tədris vahidinə aiddir. Fənn üzrə reallaşdırılması nəzərdə tutulan ümumi təlim nəticələridir. Elə bu da ümumi təlim nəticələrinə aiddir də. Deməli, məzmun xəttinə aid fikir oldu B variantı. Deməli, müəllim sinifdə dinləyib anlama üçün videoçarx izlədir. Daha sonra əldə olunmuş informasiyaya münasibət bildirmək üçün esse yazmağı tapşırır. Müəllim hansı inteqrasiyanı reallaşdırır? Əlbəttə ki, fəndaxili üfüq inteqrasiyanı reallaşdırır. Çünki məzmun xəttləri arasında əlaqə yaradır. Dinləyib anlama məzmun xətti deməli, yəni Azərbaycan dilində ikinci məzmun xəttidir və ikinci məzmun xətti ilə yazı, yəni üçüncü məzmun xəttini əlaqələndirir. Esse deyirsə, bu da üçüncü məzmun xətti ilə, yenə deyirəm, ikinci məzmun xətti arasında əlaqə yaradır. Bu fəndaxili üfüq inteqrasiyaya aiddir. 39-a baxırıq. Hansı fikir doğrudur? Bölmə üzrə summativ qiymətləndirilmənin həyata keçirilməsini məzmun xətti təmin edir. Xeyr, məzmun xətti yox, alt standart təmin edir. Yəni biz alt standart da deyə bilərik, məzmun standart da deyə bilərik. Demək ki, yanlış olacaq. Alt standart dövlət tələbi olduğundan müəllim fəaliyyətində onu əsas götürməlidir. Bəli, alt standart dövlətin qoyduğu bir tələbdir. Müəllim öz fəaliyyətində alt standartın tələbini reallaşdırmalıdır. Doğru fikir olacaq B. Dərsin məqsədi keçiləcək mövzular əsasında müəyyənləşdirilir. Xeyr, dərsin məqsədi mövzular əsasında yox, alt standart əsasında müəyyənləşdirilir. Çünki biz gündəlik dərsin məqsədini hardan çıxardırıq? Alt standartdan çıxardırıq. Alt standartın dəyişməsi şagirdlərin onun tələbinə nə qədər cavab verdiyi ilə bağlıdır. Xeyr, alt standart məzmunu genişləndirmək məqsədilə dəyişir. Müəllim alt standartı şagirdlərə təqdim etməklə onları dərsə cəlb etmiş olur. Alt standartı şagirdlərə təqdim etmirik. Biz alt standartdan təlim nəticəsi çıxardırıq və təlim nəticəsini şagirdlərə təqdim edirik. Yəni, alt standartı şagirdlərə təqdim etməyə ehtiyac yoxdur. Belə, doğru fikir oldu B variantı. 40-a baxırıq. Fizika müəllimi şagirdə layihə tapşırır. Layihədə şagirdə fizika, kimya və biologiya müəlliminin köməyi lazım olacaq. Layihə hansı inteqrasiyanın reallaşmasına xidmət edir? Burada əgər layihə işi varsa, hər iki inteqrasiyadan istifadə olunur. Həm fənlərarası inteqrasiya var, həm də fənüstü inteqrasiya var. Ümumiyyətlə, layihə, problem həll etmə, bax, bunlar varsa, yəni layihə işi də, hər hansı bir problemi həll etməkdə həm fənlərarası, həm də fənüstü inteqrasiyanı, belə deyək də, tələb edir. Belə, düzgün cavab olacaq A variantı. Verilən fikirlərdən hansı kurikulumun nəticə yönümlü prinsipinə aiddir? Müəllim keçdiyi dərsi həyatla əlaqələndirərək daha dərindən öyrənməni təmin edir. Bu kurikulumun inteqrativlik, yəni inteqrasiyaya aiddir, inteqrativlik prinsipinə aiddir. Müəllim tədris zamanı şagirdlərin potensialını nəzərə alaraq fərqli tapşırıqlar verir. Bu da şagirdlərin fərqliliyini nəzərə alırsa, şagird yönümlülük prinsipinə aiddir. Dövlətin dəyişən tələbatına əsasən kurikulum proqramında dəyişikliklər baş verə bilər. Bu da kurikulumun tələb yönümlülük tələbinə aiddir. Tələb yönümlülük daha doğrusu prinsipinə aiddir. Deməli, dərsin sonunda şagirdlərin hansı bilik bacarıqlara yiyələnməsi müəllimin yiyələnməsi, bir dəqiqə. Dərsin sonunda şagirdlərin hansı bilik bacarıqlara yiyələnməsini müəllim dərsin əvvəlində şagirdlərə elan edir. Elə bax, bu təlim nəticələrinə aiddir. Yəni, nəticə yönümlülük prinsipinə aiddir. Nəticə yönümlülük prinsipin bizə nə deyirdi? Deyirdi ki, yəni sonda, nəticədə şagirdlərin əldə edəcəyi bilik və bacarıqlar əvvəlcədən şagirdlərə elan olunmalıdır. Bəli, deyir, dərsin əvvəlində şagirdlərə elan olunmalıdır. Elə doğru fikir olacaq D. Şagirdlərin nailiyyət səviyyəsinə qoyulmuş dövlət tələbidir. Bu da qiymətləndirmə standartına aiddir. Cədvələ əsasən uyğunluğu müəyyənləşdirin. Məzmun xətti mənimsənilməsi nəzərdə tutulan və əvvəlcə müəyyənləşdirilmiş təlim nailiyyətlərinin konkret bir səviyyəsidir. Xeyr, əvvəlcə müəyyənləşdirilmək varsa, hansı fikirdə ki,
əvvəlcədən müəyyənləşdirilmək varsa, bu ümumi təlim nəticələrinə aiddir. Çünki ümumi təlim nəticələri, yəni sonda şagirdlərin əldə edəcəyi təlim nəticələri əvvəlcədən müəyyənləşdirilir. İstər səviyyələr üzrə, siniflər üzrə, məzmun xətti üzrə, həmçinin bir dərsdə şagirdlərin əldə edəcəyi ümumi təlim nəticələri əvvəlcədən müəyyənləşdirilir. Deməli, əvvəlcədən müəyyənləşdirmək varsa, bu təlim nəticələrinə aiddir, yəni məzmun xəttinə aid deyil. Demək ki, bu fikir yanlış olacaq. Məzmun standartı şagirdlərin bilik və bacarıq səviyyəsinə qoyulmuş dövlət tələbidir. Bəli, burada məzmun standartı da verilə bilər, alt standart da verilə bilər. Hər ikisi olsa, deməli, bu fikir yenə doğru olacaq. Deməli, bu fikir, belə deyək də, doğru olacaq. Təlim nəticələrini həyata keçirmək üçün müəyyənləşdirilmiş məzmunun zəruri hissəsi məzmun xəttidir. Bəli, bu doğru olacaq. Çünki məzmun xətti nədir? Ümumi təlim nəticələrinin reallaşdırılması üçün müəyyən olunmuş müəyyən bir hissədir. Bu fikir deməli doğrudur. Məzmun xətti məzmun xətti tədris iyerarxiyası olub, sinifdən sinifə keçdikcə dəyişə bilər. Xeyr, dəyişmir də. Dəyişən nə idi? Alt standart. Məzmun xətti dəyişmir. Bu fikir yanlış olacaq. Deməli, doğrunun altından doğru fikir oldu 2, yanlışın altından yanlış fikir oldu 4. 2, 4, deməli B variantı. Cədvələ əsasən uyğunluğu müəyyən edin. Doğru, yanlış. Yenə doğru, yanlışdan bizim işimiz yoxdur. Sadəcə biz verilən fikirlərin doğru, yanlış olduğunu ilk öncə müəyyənləşdirək. Məzmun standartları 2 hissədən ibarətdir, bilik və bacarıq. Bəli, bu fikir doğrudur. Bacarığın formalaşdırılması vərdişə əsaslanır. Xeyr, bu fikir yanlışdır. Ümumiyyətlə, müəllimə, çox xahiş edirəm, ekrana əlinizi vurmayın. Deməli, 2-ni birdə oxuyuram müəllimlər. Nə deyir? Deyir, bacarığın formalaşdırılması vərdişə əsaslanır. Ümumiyyətlə, bacarığın formalaşdırılması vərdişə yox, biliyə əsaslanır. Biliyə əsaslanır. Belə deyək də, burada fikir yanlış verilibdir. Əslində vərdişin formalaşması bacarığa əsaslanır. Yəni, vərdişin formalaşması bacarığa əsaslanır. Belə deyək də, bax, birinci insanda bilik formalaşır. Qoy bura yazım. Birinci insanda bilik formalaşır, sonra bacarıq formalaşır, sonra vərdiş formalaşır. Ümumiyyətlə, bilik nədir? Əldə elədiyimiz informasiyalar bizim biliyimiz adlanır. Bacarıq nədir? Biliyimizi tətbiq edə biliriksə, bu bizim bacarığımız adlanır. Yaxşı, vərdiş nədir? Bir işi sürətli, tez yerinə yetirə biliriksə, bu bizim artıq vərdişimizdir. Biri var işi bacarmaq, biri də var işi tez, sürətli yerinə yetirmək. Deməli, bir işi, belə deyək də, bir insanda vərdişin formalaşması üçün ilk öncə həmin insanda bacarıq olmalıdır. Deməli, bacarığın formalaşması, bax, biliyə əsaslanır. Yəni, bir insanda bilik olmasa, onda bacarıq formalaşmaz. Vərdişin formalaşması isə nəyə əsaslanır? Əlbəttə, bacarığa əsaslanır. Deməli, bu fikrə bir də baxırıq. Nə deyir? Deyir, bacarığın formalaşması vərdişə əsaslanır. Əslində, vərdişin formalaşması bacarığa əsaslanır. Demək ki, bu fikir yanlış olacaq. Məzmun xətti fənniüstü inteqrasiyanın həyata keçirilməsində mühüm rol oynayır. Məzmun xətti yox, alt standart. Beləcə bu fikir də yanlış oldu. Deməli, müəllim təlim-tədris prosesində şagirdin müxtəlif yaş dövrünün xüsusiyyətlərini nəzərə almalıdır. Əlbəttə, nəzərə almalıdır. Deməli, doğru, yanlış. Doğrudan doğru olacaq 1, yanlışdan yanlış olacaq 3. Deməli, 1, 3 A variantı. Müəllim mübtəda mövzusunu keçəndə aşağı siniflərdə öyrədilən əsas nitq hissələri haqqında məlumata istinad edir. Müəllim hansı inteqrasiyanı reallaşdırır? Əlbəttə ki, fəndaxili şaquli inteqrasiyanı. Çünki bugün keçəcəyi mövzunu aşağı sinifdə keçdiyi mövzu ilə, yəni mübtəda mövzusunu nitq hissəsi ilə əlaqələndirir. Bu da fəndaxili şaquli inteqrasiyanın tələbidir. Düzgün cavab olacaq B variantı.
Hər fənnin şagirddə formalaşdıra biləcəyi bacarıqlar üzrə müəyyənləşdirilir. Verilən fikir hansı bəndə uyğun gəlir, məzmun xəttinə uyğun gəlir. Məzmun xəttinin tərifi necə idi? Ümumi təlim nəticələrinin reallaşmasına xidmət edən məzmunun bir hissəsidir. Deməli, şagirdlər ümumi təlim nəticələrinə məzmun xəttinin köməyi ilə çatır. Belə, deməli, düzgün cavab olacaq D variantı məzmun xətti.